Allah Allah cezası getirsin. Aziz dostlar, kendinden olan kardeşler. Dale. Başlayın göre. Başlamış. Safoz. Sinan oğlu Sinan. Dağların başı, ayaman kışta kar ola. Azərbaycan ordusunun qəhrəman əskərləri yüksək döyüş ruhunda qələbə nəğmələri oxuya-oxuya Şuşaya doğru irəliləyirlər. Artıq onlar qalib Azərbaycan ordusunun əskər və zabitləridirlər. Dağların başı, ayaman qışda qar olar. Yar yar görməsə rəngi saralar. Hey! Yar yar görməsə rəngi saralar. Gəl gözəlim, gəl gözəlim, gəl məni dindir. Hey! Qəlbim sənindir. Pır pım pım. Hayvan ne güzel, ne güzel, ne güzel. Yollar ne güzel, ne güzel, ne güzel. Altarı çaltarı, eller oynasın. Hey! Altarı çaltarı, eller oynasın. Gel gözelim, ay damat, ay Azerbaycan halkı. Bak Azerbaycan'ın iki doğranları. Yani bizler. Biz əziyyət çəkirik ki, siz rahat bu yolları gəlirsiniz. Haqqımızdan hava verir. Ha, yolda çəkirlər ha. Topxana meşəsidir, topxana meşəsi. Ay sağ ol, topxana. Topxana meşəsindən yol çəkirik sizlər üçün. Topxana meşəsi olduğunu bilmirə. Hər 5 kilometrdən bir deyirlər 1 kilometr qalır. Atsa qalır. Xeyraxlı yol gəlir. Dünəndən yol gəlir. Dünəndən yol gəlir qardaşlar. Vallahi öldük. Qarabağ Azərbaycandır, sağ olun. Bəli, Qarabağ Azərbaycan. Amma dəyər, vallah dəyər. Yəni deyirəm biz yedənə karantin qutarsaydı, gözümüzü bəyamamında açardı. Hayır, bura işte. Qod dənə bunu vurgulayım da qardaşım. Bunu da deyim ki, əziz Azərbaycan xalqı, o ilk günlərimiz var idi, şəhidlərimiz var idi. Hani birinci bulan qanı yerdə qalmadı. Hamısının qisası alındı. Nə lazımdı elədi, artıqlamasınla. Bəli. Aldıq, dağıtdıq, patlatdıq. Gəncəllə rahat olun. Rahat olun. Gəncəllə atlar raketini qatına aldı. 20 qatını aldı. Şərəfsizlər qırıldı. Rahat olun qardaşlar. Öpürəm, sağ olun.